İhtiyar məndə olsaydı, dünyanı sevgiylə bəzəyərdim. Elə yaşamaq lazımdı ki, sonra deməyəsən. Yanlış yaşadım. Hərdən insanlara demək istəyirəm ki, bir-birinizi sevin, bizim bir-birimizin sevgisini yetişin. Nə vaxtsa kitab yazsam, mövzu mütləq yaşadığım bu ömür olacaq. Bir gün onunla yenə rastlaşsam, mən səni bütün ömrüm boyu sevdiğimi deyərəm. Bilsəm ki, qınayacaqlar, yenə də bunu edərdim. Həyatımı yenə bu cür yaşayardım. Qızıl balıq tutsam, ondan istəyərdim. Nə olar? Mənim millətimi bir-birinə sevdir. Uzaqdan özümə baxanda gördüyüm şey... Uşaqlığım. Mən özümü yalnız o zaman xoşbəxt sayaram ki... Böyük və bütün Azərbaycanı görüm də ölüm. Həyatım haqqında tamaşa qoyulsa tamaşanın adı... Mən səni çox sevdim. Allahla üzbəüz qalsam ona verdiyim sual. Anamın məndən niyə tez aldın?